Bu videotapis 1910-cu ildə Pablo Picasso tərəfindən təsvir edilmiş və hazırda Parisdəki Pompidou mərkəzində sərgilənən Gitarist adlı tablo haqqında danışacağıq. Qeyd etdim ki, bu cür üslub adətən analitik kubizm kimi ifadə edilir. Bu üslubda təsvir edilən fiqurun hissələrini təhlil etmək lazımdır. Bu səbəbdən də təsvir bizə puzzle xatırladır. Digər tərəfdən bu təsviri abstraksiya kimi də ifadə edə bilərik. Rəsmə bir qədər uzaqdan baxdığımız zaman Burada yer alan insan bədəninin quruluşlarını daha aydın görmək mümkündür. Məsələn, insanın baş hissəsi, çiyinləri, dirsəklər, simli alətin səs tonunu dəyişmək üçün barmaqlarının simlərə sıxdığı hissə və eyni zamanda gitaranın kənarlarında olan yuvarlaq formalar aydın bir şəkildə təsvir edilmişdir. Picasso kiçik yaşlarında belə akademik üslubda gözəl şəkillər çəkməyə bacarırdı. Əvvəlki 4-5 yüz illərində Qərb incə sənəti təbi ki dünyanı olduqca diqqətli və dəqiq şəkildə təmsil etməklə Yəni naturalizmlə məşğul olmuşdu. Rəssam dünyanı olduğu kimi təqdim etməyə çalışırdı və bu üslubda əsas olaraq xətti perspektivdən istifadə edirdi. Bu isə üç ölçülü formaları ilüziyası yaratmaq üçün işıq və kölgədən istifadəni tələb edirdi. Maraqlıdır ki, həmin dövrdə Picassonun qarşılaşdığı problem köhnə sistemlərin artıq özünü doğrultmaması ilə əlaqəli idi. Ümumiyyətlə 20-ci əsrin əvvəlləri böyük dəyi töümlər dövrü kimi ifadə edilir. Pikass son rəssamlıqda xüsusilə də iki ölçülü sətdə üç ölçülü formanın və məkanın təsvir edilməsi məsələsi ilə mübarizə aparırdı. Onu da qeyd etdim ki, Pikasssa kətanın iki ölçülü olmasını gizlətmirdi. Əksinə bunu ön plana çıxarırdı. Haqqında danışdığımız rəsma diqqətlə baxdığımız zaman burada Pikasssonun insan formasını sadələşdirdiyini müşahidə edirik. Belə ki, əsərdə qara rəngdə olan diaqonal xətlərlə yanaşı horizontal və şaquli xətləri də görmək mümkündür. Eyni zamanda rəsimdə kəsişən dairələr də təsvir edilmişdir. Ancaq bu dairələr o qədər mücərrədtdir ki, onları mənzərə kimi düşündüyümüz zaman, əlində gitara tutan adam yerinə sanki yuxarıdan təsvir edilmiş evlərin mənzərəsini görürük. Qərb rəssamlığı perspektivin əsasları vasitəsilə sənət əsərinin qarşısında tamaşaçının dayandığını təsvir edirdi. 19-cu əsrdə yaşanmış Paul Cézanne isə belə bir fikrə malik idi. Bir yerdə dayanıb məkan və zamanı bir nöqtəsindən baxmaq əvəzinə Təsvir etdiyimiz mənzərənin ətrafında hərəkət etmək daha məqsədəuyğundur. Picasso isə öz növbəsində bu ideyanı üzərində işləməyə çalışırdı. Əgər siz əlində gitar olan adamı müxtəlif perspektivdən təsvir etsəniz, bu zaman nə baş verərdi? Bu fikir qərb rəsminin 500 il ərzində göstərdiyi həqiqətdən daha fərqli bir ideya irəli sürürdü. Əsərdə məzmunla yanaşı emosiya çatışmazlığını da hiss etmək mümkündür. Burada daha çox Picassonun yaratdığı dilin struktur məntiqini müşahidə edirik. Qeyd etdim ki, bu üslubu o, Georges Braque ilə birlikdə yaratmışdı. Rəsmdə fəza illüziyası ilə yanaşı, sətir eliyev, işıq və kölgə eyni zamanda solğun tonlarla qaranlıq kölgələr arasında hərəkətdə təsvir edilmişdir. Bununla yanaşı, əsərin tamamilə düz formada olmadığını, sadəcə üzərində təsvir edilən kətanın düz olmasını müşahidə edirik. Nəticə itibari ilə rəssam burada rəngi azaldaraq diqqətimizi kütlə və quruluşa yönəltməyimizə zəmin yaradır. Əsərdə daha çox qəhvəyi, ağ, qara və qismən də soğun yaşıl rənglərə yer verilməşdir. Rəsimdə çölçülü formanı əhatə edən işıq və kölgə ilə yanaşı, formaların üst-üstə düşməsini də görmək mümkündür. Əsər səthi boşluqlardan ibarətdir, hansı ki bu boşluqlar qırıq formaların təsviri üçün kifayətdir. Burada sanki Picasso insan bədəninin bir sıra görüntülərini ikidövlü müstəvidə təsvir etmişdir. Rəssam əsərdə abstraksiyaya yer versədə, bunu tam abstrakt səkə qiymətləndirmək düzgün olmazdı. Yenə yəni, rəsm əslində bildiyimiz dünyadan tamamilə fərqlənmir.